Bərdə şəhərində dinc əhalini və mülki infrastrukturu atəşə tutan Ermənistan silahlı qüvvələrinə məxsus Simirç yaylım atəşli reaktiv sistemin atəş mövqeyi bölmələrimiz tərəfindən aşkar edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə oktyabrın 29-u saat 15-18 radələrində bölmələrimizin dəqiq atəşi ilə düşmənin Simirç yaylım atəşli reaktiv sistemi məhv edilib. Qeyd olunan reaktiv sistemin məhv edildiyi anın video görüntüsünü təqdim edirik.